Azərbaycan Mərkəzi Bankının İdarə Heyətinin qərarı ilə lisenziyası ləğv edilən Günay Bank Açıq Səhmdar Cəmiyyətinin 2023-cü ilin birinci rübündə aktivlərinin həcmi 274 milyon 274 min manat olub. Oxazın məlumatına görə bu ilin aprel ayının birinə olan hesabatda ümumi depozitlərin həcmi 108 milyon 566 min manat göstərilib. Ötən ilin sonuna isə bu rəqəm 111 milyon 405 min manat təşkil edib. Qeyd edək ki, Günay Bank Açıq Səhmdar Cəmiyyəti əmanətlərin sığortalanması fonduna üzv bankdır və əhalinin bu bankda sığortalanan əmanətləri üzrə kompensasiyalar fond tərəfindən qanunvericiliyə uyğun qaydada ödəniləcək. Buna baxmayaraq, bank tərəfindən fonda təqdim olunan hesabatlara əsasən 2023-cü ilin birinci rübünün sonuna bank üzrə sığortalanan əmanətlər 38,5 milyon manat təşkil edib. Halbuki eyni dövr ərzində hesabatda ümumi depozitlərin həcmi 108,5 milyon manat qeyd edilmişdi. Belə olan halda yerdə qalan 70 milyon manatlıq əmanətlərin taleyi məlum deyil.